Ramiz Mehdiyev hələ ikinci bəyanatı zamanı 29 nəfərin adını çəkmişdi və onları məhkəməyə verməklə qorxudurdu. Bu şəxslərin siyasında mənim də adımı çəkmişdi. Mən dərhal ona ismarıç göndərdim ki, məni məhkəməyə versin. Açıq dedim ki, 3 gün ərzində iddia qaldırmasan, imkan yaradırsan ki, mən səni məhkəməyə veririm. 10 gün gözlədim, amma məhkəməyə vermədi. İndi də həsrətlə gözləyirəm ki, Ramiz Mehdiyev məni məhkəməyə versin. Amma real addım atmaq əvəzinə yenə ona qarşı danışanları qorxudur. Konkretas xəbər verir ki, bu sözləri sabiq millət vəkili Yeni Azərbaycan Partiyasının ilk üzvlərindən olan Maksim Musayev, Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin bugün verdiyi açıqlamanı şərh edərkən deyibdi. Maksim Musayev əlavə edib ki, Ramiz Mehdiyevin onu məhkəməyə verməsini həsrətlə gözləyir. Əgər özünə güvənirsə, nə mən vəkil çağıracam, nə də o çağırsın. Ramiz, bəsdir mənə xoş gəldiyin. Sənin zamanın və qatarın çoxdan gedib. Mən sənə neçə dəfə demişəm ki, yerində otur sakitcə və unudul. Xəbər verdiyimiz kimi prezidentin sabiq köməkçisi Əli Həsənov Türkiyənin Siyamı Ersək ürək damar xəstəlikləri klinikasında müalicə aldığını demişdi. Demokrat az məsələ ilə bağlı xəstəxanaya zəng vurubdu. Tibb müəssisəsindən bildirilib ki, söz gedən xəstəxanada Əli Həsənov adlı şəxs olmayıb. Burada ciddi rejimdə müalicə alan pasiyentlər qeydiyyata düşürlər. Lakin Əli Həsənov adında kimsə pasiyent kiminə xəstəxanaya müraciət edib, nə də bizim xəstəxanada qeydiyyata düşübdü. Xatırladaq ki, Əli Həsənov avqustun sonlarında adı çəkilən xəstəxanada müayinə və müalicə olunduğunu mətbuata açıqlamışdı. O, Abu Dabidəki Cleveland xəstəxanasına getmək üçün bəlli zamana ehtiyacı olduğunu da bildirmişdi. Xəbər verdiyimiz kimi idmanla məşğul olan 17 yaşlı oğlu Şövqi tərəfindən ehtiyatsızlıqdan güllə açılması nəticəsində öldürülən məşhur gitara ifaçısı Nofəl Süleymanovun Instagram hesabında ürək dağlayan paylaşım edilib. Doğru Xəbər Azərbaycanın məlumatına görə paylaşımın kim tərəfindən edildiyi dəqiq məlum olmasa da yazılanlar izləyiciləri göz yaşlarına boğubdu. Həmin paylaşımı olduğu kimi sizlərə təqdim edirik. Allah sənə rəhmət eləsin, Nofəl. Kaş mən ölərdim sənin yerinə. İnşallah o biri dünyada görüşərik. Sosial şəbəkələrdə, o cümlədən müxtəlif YouTube kanallarında cəbhənin Goranboy istiqamətində Ermənistan ordusunun kəşfiyyatçısı, baş leytenant Qurqan Alıverdiyanın tutulmasında iştirak edən Azərbaycan hərbiçilərinin baş qərargah rəisi, general polkovnik Nəcməddin Sadıqovun əmri ilə ordudan qovulması barədə xəbərlər yayılıb. İddialara görə həmin hərbiçilər nizamnaməni pozmaq və orduda qadağan olmuş smartfonlardan istifadə bəhanələri ilə cəzalandırılıblar. Müdafiə Nazirliyi isə deyilənləri təkzib edibdi. Deyilənlər uydurmadır, ordu rəhbərliyinə birbaşa böhtandır. Bəzi hərbi qulluqçular Azərbaycan ordusunda smartfon telefonlardan istifadə edib, erməni kəşfiyyatçısının foto və videolarını qohumlarına göndərib, görüntüləri yaymaqla müvafiq əmrin tələblərini kobud şəkildə pozublar. Araşdırmalardan sonra təqsirkar hərbi qulluqçular xidmətdən ehtiyata buraxılıb və toplanan materiallar hüquqi qiymət verilməsi üçün hərbi prokurorluğa göndərilib. Xəbər verdiyimiz kimi tanınmış gitara ifaçısı Nofəl Süleymanov 17 yaşlı oğlu Şövqi tərəfindən ehtiyatsızlıq üzündən açılmış atəş nəticəsində öldürülüb. Şövqi Süleymanova hansı cəzanın verilə biləcəyi ilə bağlı vəkil Əsəbəli Mustafayev danışıbdı. Nofəlin oğlunun həbs olunma ehtimalı var, çünki ölümlə nəticəlinən hadisədir. Azərbaycan qanunlarında məsuliyyət 14 yaşdan başlayır, lakin araşdırmadan sonra dəqiq qərar veriləcək. Düşünürəm ki, cəza verilən zaman oğlu olduğu və yaşının az olması nəzərə alınacaq.
ehtiyatsızlıqdan baş veren hadisə üçün nəzərdə tutulmuş 3 ilə qədər azadlığın məhdudlaşdırılması cəzası ev dustaqlığı və ya islah işlərinə cəlb olunma ilə əvəz edilə bilər. Hətta ola bilər ki, yeni yetməni bir müddət müalicə altında saxlasınlar. Çünki hazırda o psixoloji olaraq çox gərgin və şokdadır. Çox güman ki, onu kalana göndərməyəcəklər, deyə vəkil vurğulayıb. Tanınmış müğənni İbrahim Borçalı bir müddət əvvəl Gürcistanda ağır yol qəzasında dünyasını dəyişən oğlu Rəhim Həsənovun yeni foto görüntüsünü paylaşıbdı. Müğənni fotoya heç bir başlıq əlavə etməsə də izləyicilər fotonu ürək ağrısı ilə qarşılayıblar və Rəhimə Allahdan rəhmət diləyiblər. Həmin fotonu sizlərə təqdim edirik. Son dövrlər müzakirə olunan əsas məsələlərdən biri uşaq pulunun bərpasıdır. Hətta bu məsələ Milli Məclisin iclaslarında vaxtaşırı gündəmə gətirilir. Uşaq pulu ilkin olaraq hansı ailələr üçün bərpa olunacaq? Bununla bağlı son xəbər azad danışan deputat Ramil Həsən bildirib ki, kasıb ailələr uşaq pulunun verilməsi ilə bağlı çoxlu müraciətlər edirlər. Azərbaycanda ünvanlı sosial yardım verildiyi üçün uşaq pulunun verilməsi dayandırılıb. Lakin Avropa ölkələrində həm sosial yardım, həm də uşaq pulu verilir. Yəqin ki, mütəxəssislər bununla bağlı analizlər edərək doğru qərar verəcəklər. Uşaq pulunu bərpa edən zaman müəyyən məsələlər nəzərə alınmalıdır. Belə ki, maddi cəhətdən çətinliyi olmayan ailələrə uşaq pulunun verilməsinin heç bir mənası yoxdur. Düşünürəm ki, uşaq pulunun bərpası müzakirə olunmalı və bu məsələ öz müsbət həllini tapmalıdır. Bu ilin əvvəlində yaşa görə müavinət yaşının pensiya yaşı ilə eyniləşdirilməsi, yaşlı əhalinin sosial təminat sistemi ilə əhatə olmaq imkanlarını və bu sistemin əhatə dairəsini daha da artırıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən son xəbər aza verilən məlumata görə, bu ilin əvvəlinədək və cari ilin ötən dövründə pensiya yaşına çatan, lakin pensiya hüququ yaranmayan 23 min şəxsə yaşa görə müavinət təyin olunub. Beləliklə, həmin vətəndaşlar əvvəlki qanunvericilikdə nəzərdə tutulan yaş hədlərinə çatmalarını gözləmədən daha erkən dövrdə yaşa görə müavinət almaq hüququ qazanıblar. Ümumilikdə yaşa görə müavinətlə təmin olunanların sayı hazırda 100 minə yaxındır.